Şirvan xəyallarına doğru addımlayır. Sən düşmək istəyirsən o kitaba? Bəli, Guinness. Rekordlar kitabı. Bəli. Heç nə eləmir. 10 dənə uşağı bir dəfə mə doğub, onlarla da düşdü kitaba. Qrup içində qruplaşma baş verir. Əgəm, eşidən bilən bir də bələn içində hal təkə olacaq ha. Qoyacağım qapımızı başından. Vəziyyətdən çıxmaq lazımdır. Gülüşlərin cingildəsin saz kimi, hər tərəfə yayılsın arvaz kimi. Dadlı duzlu külləmə. Sabah saat 22:00-da ATV-də ən baxımlı kanalda.